Armet Mişi, Xarqo, Rus Ahmet, Qoçaq vesaire vesaire. Bunlar 2. Dünya Müharibəsi illərində Fransa ərazisində açsan qazanmış bir partizanın ləqəbləridir. Fransa müqavimət hərəkatında yiğitliklər göstərmiş bu cəsur partizan əslində həm yerlimiz 1920-ci ildə Şəkinin Oxud kəndində anadan olan bizim qürur duyduğumuz Əhmədiyyə Cəbrayılov idi. 2. Dünya Müharibəsi başlayanda Cəbrayılovlar ailəsindən cəbhəyə 5 nəfər yollanır ki, bunlardan biri də Əhmədiyyə Cəbrayılovdur. Ağır rəşadətli döyüş yolu keçən Azərbaycan xalqının mərd oğlu faşizm üzərində qələbə çalınmasında böyük xidmətlər göstərir. Əməliyyat zamanı ağır yaralanan Əhmədiyyə almanlara əsir düşür. Tale və əsirlik onu bir ölkədən digərinə sürüklüyür. Əzablı və işgəncəli günlərin növbəti dayanacağı Polşa və Almaniyadan sonra həyatını tamamilə dəyişən Fransa olur.